Salam, hər vaxtınız xeyir olsun. Demək belə, hər dəfə qeyd edirik. Heç vaxt video çəkə bilmirik, çünki dastavkalarımız olur. Prosta özüm həm yerdə, məkanda ola bilmirəm. Ancaq çatdırma edə bilirik ünvanlara. Göstərək bax. Selika. Bakın uyğunluq sertifikatı. Bax necə qoyulmalıdır, onu göstərək. Bax bu sətdə, o düzgün sət. Altı bütün oturmalıdır. Bu belə bax, sən səhvdir. Baxın özünü göstərək, qabaq səsini göstərək. Bax. Hazır tutacaqlar yerində. Hər videoda qeyd edirəm, yenə göstərim. Bax, tonajlar üstündə yazılıb. Baxın qapağı. Bax, hava çıxır. Sıxlıq patlama ehtimalı yoxdur. Hava qalmır içində. Hazırda o bakın içində su var. Görürsünüz, bax, tərtəmiz gül kimi. Bax, bu da bax, baklavok yeri. Baklavok bağlanıb hazır vəziyyətdədir. Bakın içini göstərək. Tərtəmiz, şəffafdır. Bu da bax, içində olan şeydir bax. Havanı buradan çıxardır. Qapağından hava çıxmır. Yəni bax göstərim arxada da bax olduğu kimi. O yenə bax tutacağı buradadır. Baxın o yanını çəkək. Bu da bakın tonajı. Ton yarımlıq. Altıda düzgün sətdə quraşdırılıb. Yəni deyirəm, Bakı daxili bütün ünvanlara çatdırmaq pulsuzdur. Bakının kəndləri olsun, şəhər olsun, fərq eləmir. Rayonlarda da var. Yəni sifarişi bir həftə qabaq götürürük rayonlara Bakı gedəndə. Onlar da həmçinin bir həftə qabaq sifariş verirlər. Maşın dolduqdan sonra ünvanlara çatdırılır. Beləncə, burada Bakının kəndlərindən biridir. Mərdəkandır. Xeyirli olsun, Allah xeyirinizi versin.